Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti tərəfindən 1935-ci ildə təməli qoyulan və 1937-ci ildə istifadəyə verilən Biləcəri yuyucu buxarlayıcı stansiyası təmir bərpa işlərindən sonra yenidən istifadəyə verilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov təmir bərpa işlərindən sonra stansiyaya baxış keçirib. Mürəkkəb təmir əməliyyatlarından sonra indi buxar çənlərə, şaquli və üfüqi fırlanan başlıqlara malik Almaniya istehsal olunan cihazlar vasitəsilə buraxılır ki, bununla da vaqonların qalıqsız yuyulmasına tam nail olunur. Çənlərə verilən buxarın temperaturu isə 150 dərəcədir. Stansiyanın nəzdində 26 sayda çən vaqonları yerləşdirmək üçün nəzərdə tutulan estakada buxarın hazırlanaraq çənlərə verilməsi nəzərdə tutan qazanxana və yardımçı nasos avadanlıqlar, çirkli suların təmizləməsi və təkrar prosesə qaytarılması lokal təmizləyici qurğular məntəqəsindən ibarətdir. 12 hektar ərazini əhatə edən Biləcəri yuyucu buxarlayıcı stansiyasında istehsal prosesini əhatə edən qurğulardan başqa yardımçı tikililər də mövcuddur. Stansiya ərazisində eyni zamanda inzibati bina, təmir sexləri, anbar, fəhlələr üçün hamam, geyinib soyunma otaqları da mövcuddur.